Ağdamdan məsciddən daş gətirilməsi. Bu Heydər Əliyevin doğum günü ərəfəsindəydi. 10 may ərəfəsindəydi. O zaman Minsk qrupunun həmsədrləri Azərbaycana deməli bu işğal olmuş Dağlıq Qarabağ ərazisindən gəlmişdilər. Kerri Kavanada bu məscidin bir kaşı parçasını gətirmişdi. Rəsmi təmaslar başlanmazdan əvvəl onu Heydər Əliyevə təqdim elədi. Prezident bu gözlənilməz hədiyyədən çox təsirləndi da. Gözləri yaşardı. Amma bu bir an çəkdi. Sonra dedi ki, burada siz də eşidin. Televiziya vasitəsilə yayımlanır, qoy hamı da eşitsin. Biz o torpaqlara qayıdacağıq. This is a piece of tile from the mosque in Ağdam. Bu Ağdamdakı məsciddən bir hissəsidir. It is small, Balaca bir hissəsidir. but it is very important because it is representative of what we wish to restore. Amma bu balaca olsa da bizim bərpa etmək arzusunda olduğumuz torpağın bir hissəsidir. I hope one day soon that the entire mosque will be back. Biz ümid edirik ki, bir gün gələcək o böyük məscidin özü tamamilə geri qayıdacaq. Rebuilt and the people able to pray there. Və biz də onun bərpa olunmasında yardımcı olub, insanların orada dua etməsinə şərait yaradılmasına nail olacaq. Çox. Thank you very much.